Ukrayna ofisinin Ukrayna prezident ofisinin müşaviri Qərb ölkələrini yenə tənqid edib. Ukrayna prezident ofisinin müşaviri Mikhailo Podolyok Qərb ölkələrini tənqid edib. Report UNIAN-a istinadən xəbər verir ki, o bu barədə Twitter səhifəsində yazıb. Görünür, Ukraynanın dostları rahat kafelərdə oturub dağıdılmış şəhərlərimizin fotolarına baxmaqdan məmnundurlar. Şəhərlərimiz dağılsa da biz elə də döyüşürük o vurğulayıb qeyd edirək ki, Ukrayna hakimiyyəti müharibənin ilk günündən etibarən Qərb tərəfdaşlarını Ukrayna səmasını bağlamağa kömək etməyə çağırır. Prezident Volodimir Zelenski eləcə də Ukrayna hakimiyyətinin digər nümayəndələri öz bəyanatlarında bunu dəfələrlə vurğulayırlar. Bu tip informasiyalar yayılsa da əziz tamaşaçılar, bu heç də Ukraynanın Qərbdən heç bir yardım almadığına dəlalət eləmir. Baxın, İngiltərəninin keçmiş Kral dənizdə donanmasının piyadaları gəlib. 66000 insan bir döyüşməyə gəlib. Biz bir dəfədə 16000 insan demişdik. Yəni buların hamısı belə bir qlobal formada götürəndə, formada əslində Ukraynanın döyüşməsinin, Ukraynanın birləşməsinin səbəbi qərb ölkələridir, mən elə düşünürəm. Ona görə də təbii ki, bu ofisin ə e, bu yetərli deyil. Bu keçə gündüz bombalanan şəhərlər üçün çarə deyil və ona görə də haqlı olaraq prezidentin e, müşaviri siz rahat kafelərinizdə oturub dağıdılmış şəhərlərimizin fotolarına baxmaqdan məmnun olmayın. Şəhərlərimiz dağılır, biz hələ də döyüşürük. Bizə yardım eləyin. Bu əraziləri bağlayın, bu havaları bağlayın, hava məkanını bağlayın, deməkdə də təbii ki haqlıdır. Haqlı görünürlər ukraynalılar.